Qırdalan şəhərinin mərkəzində, Heydər Əliyev Parkının qarşısında Abşeron City yaşayış kompleksində gördüyümüz bu gözəl mənzil yenicə satışa çıxdı. 70 kvadrat metrdən ibarətdir. Qanunlu 2 otaqlıdır. Çəkişə başladıq qonaq otağından. Görürsünüz, belə bir gözəl qonaq otağı var. Bina 16 mərtəbədən ibarətdir. Mənzilimiz yerləşir 10-cu mərtəbədə. Tam yaşayışlı, qazlı, liftli binada. Dəyərli izləyicilərimiz, əgər sizin də belə gözəl mənzilləriniz, evləriniz varsa satışda, buyurun bizimlə əlaqə saxlayın 050-521-4188 nömrəsi ilə. Onların qısa zaman ərzində real bazar qiymətinə satılmasına köməkliyi göstərək. Mənzilimizin giriş hissəsidir. Kerama qranit olan hissələr hər biri isti döşəməli. Burada yerləşir əsas yataq otağımız. Bir daha məlumat verim sizlər üçün. 70 kvadrat metrdən ibarətdir. Qanunu 2 otaqlıdır. Satış qiyməti 115 min manatdır. Təbii ki, real alıcı ilə qiymətdə indirim nəzərdə tutulub. Mənzil şəxsi istifadə üçün çox keyfiyyətli materiallardan təmir olunub. Burada yerləşir qonaq otağı, mətbəx hissəsi mənzilimizin. Mənzildə qalacaq mətbəx mebeli, kombi radiatorlar, digər bütün əşyalar hər biri çıxacaq. Satış qiyməti 115 min manatdır. Xırdalan şəhərinin tam mərkəzində Heydər Əliyev Parkının qarşısında yerləşir. Bugünə bu qədər dəyərli izləyicilərimiz. Növbəti çəkilişdə görüşənə dək kanalımıza abunə olmağı unutmayın.